Bismillahirrahmanirrahim. Bu günlərdə bəzi əzizlər dua etməyimizi xahiş ediblər, dua istəyiblər. Xüsusən övladı olmayan qardaş bacılarımız, onlar ki, illərdir ata kəlməsinə, ana kəlməsinə həsrətdirlər. Və ya xəstəsi olanlar var, xüsusi dua istəyirlər. Övladı üçün narahat olanlar var, valideyn üçün. Səfərdə, qürbət yerdə bir doğması, əzizi üçün darıxanlar var. Və buna görə qəm və kədər içində üzülən əzizlərimiz var. Hz. İmam Zeynalabdin əleyhissalamın bir duası var. İstəyirəm bu dua sizlər üçün təbərrük olsun, şəfa olsun inşallah. İmam Səcid əleyhissalam buyurur ki, ey qüssəni silən və qəmi bitirən, ey dünya və axirətin Rəhman və Rəhimi, Muhammed və Ali Muhammedə salavat göndər və qüssəmi aradan qaldır, qəmimi sil. Gəlin biz də müşküllərimizin və çətinliklərimizin tez bir zamanda aradan getməsi üçün Muhammed və Ali Muhammedə salavatla yad edək. Allahümmə salli alə Muhammed və Ali Muhammed və əccil ərəcəhəm.